Her birinizi salamlayıram yeniden. Devam edirik aromatik karbohidrat genlerden. 2008 yılın 4. grubu. 76. sual. Bu verilen radikalın adı nedir? Verilen radikalın adı 1CH2 grubu birleştiğine göre fenile, buna biz benzil radikalı demiş olacağız. Növbəti. Metil benzol molekulunda kimyəvi rabitələrin yaranmasında karbon atomlarının cəmi neçə hibrid orbital iştirak edir. Bunu əslində CH3 benzol yəni yazmasaq belə artıq gözünüzün qarşısına gəlir ki, benzol molekulunda 6 karbon atomu nədir? SP2 hibrid halındadır. O edər 3N, 3 vur 6 18. Metil benzol dediyinə görə bir dənə metil radikal da SP3 hibrid orbital halındadır. O da 4N'dir. Bir dənə karbon olduğuna görə bu edər 4. Cəmi 22 hibrid orbitalı iştirak edər burada. Növbəti 2009 birinci grup hansı maddələr bromlu suyu rəngsizləşdirirlər tərkibində pi rabitəsi olanlar. Doğru cavabımız A variantıdır. Burada propan çıxar, buradan polistirol çıxar, buradan polietilen çıxar, buradan etan çıxar. Butadien 1-3 və sterolun 1-2 nisbətində polimerləşməsindən alınan birgə butadien C4H6, C8H18 bu artıq qəbullarda 6-cı dəfə düşüb. Bundan sonraki bir dənə də qəbulda düşüb. 2021-də bu artıq 6-cı dəfə deməkdir. Demək, butadien sterol birgə polimerləşməsində 131 kg alınır ümumi polimer. C4H6 54 qramdır. C8H18 104'dür, amma 1'in 2 nisbətinə birləşdiyinə görə bu 208 qramdır. Cəmi 262 edər. Mən bilirəm ki, məndə nəyə soruşur butadien 1-3-ü. 262 qram ümumi, yəni məhsul alınanda nə qədər butadien 1-3 reaksiya daxil olar? 54, 131-ə də X. Bu da edər 27. Doğru cavabımız A variantı. Butadien sterol kauçuku hansı maddələrin birgə polimerləşməsindən demək əldə olunur? Bu əldə olunur divinildən, butadien 1-3-dən, bir də əldə olunur vinil benzoldan. Deməli, butadien 1-3-lə vinil benzolun birgə so polimerləşməsindən butadien sterol kauçukum əldə edilir. Aromatik karbohidrogenlərin ikinci nümayəndəsinin molekulunda cəmi neçə atom var? Aromatik karbohidrogenlərin ikinci nümayəndəsi, birinci nümayəndəsi C6H6-dır, ikinci nümayəndəsi də C7H8-dir. Cəmi neçə atom olar? 15 atom olar. Doğru cavabımız C variantı. Bu 2011-ci ilin 4-cü qrupudur. Yox, 1-ci qrup idi bu. 2011-ci ilin 1-ci qrupu. Əvəz etmə reaksiyalarını göstərin. Təbii ki, fenollarda deyəcəyi bromla reaksiyası əvəz etmədir. Bir də anilinin bromla reaksiyası əvəz etmədir. Burada C6H6-nın xlorla reaksiyası işığın təsirində nə alınırdı? Heksoxlor, sikloheksan birləşmə reaksiyası alınırdı. Buradan C6H6, xlor 6 adı olunurdu. Doğru cavabımız B variantı. Buten 1 və toluol üçün eyni olan nədir? Buten 1 və toluol üçün toluol da nə idi? Metil benzol. Baxaq, burada SP3-lər də var. CH3, CH2, CH, CH2. Ümumi formulları təbii ki, yanlış olacaq. Çünki ümumi formullar eyni ola bilməz. Biri alkendir, biri aromatikdir. Molekulların hidrogen atomlarının sayı. Burada buten 1-də 8 hidrogen var. Bunlar CH-dır. Düzdür. CH, CH. 5, 6. Deməli, 3, 4, 5, 6, 7, 8. Deməli, molekulun hidrogen atomlarının sayı nədir? Eynidir. 2014 birinci qrup ortokislol molekulunda karbon atomlarının cəmi
Nesivri orbital olar. Orto kislol dediğine göre bu CH3, bu CH3. Karbonat olan cəmi neçə hibrid orbitalı var? Baxın, 1, 2, 3, 4, 5, 6 karbon SP2'dir. Vurduqca böyle de 18 hibrid orbitalı. 2 tane de SP3 var. SP3 de neydi? 4 eniydi. 2'ni de 4'e vuracak. Bu da 8 hibrid orbitalı. Cəmi 26 hibrid orbitalımız var. 2014 4. grup benzol molekulunda SP2 hibrid orbitallarının sigma SP2, SP2 ve SP2 S rabitelerinin sayansal da doğru verilir. SP2 hibrid orbitalı C6H6'da 6 vur 3 18'dir. 3 endi veya 4 endi çıxaq 4'dü. SP2, SP2 yani karbon-karbon arası rabiteleri soruşur. Tabii ki bu da 6 olmuş olacak. Bunlar gider ya A variantı kalır ya Y variantı. Bakın karbon karbon arası 1, 2, 3, 4, 5, 6. Bir de diğer SP2S karbon hidrojendir. 1, 2, 3, 4, 5 ve 6. Bu da 6 doğru cevabımız A variantı. CH2-6 X'ın nisbi molekul kütlesini nerede hesaplayın deyir. Neye göre burada -6 demek 1, 2, 3, 4, 5, 6 hidrojen atomu demektir. 6 hidrojen atomu elə 3 mol verib burada götürür. 6 gedər, 2 N qalar, CH2. Bu da 14 N demektir. 12 N bu, 2 N de bu. Cəmi 14 N. X ve Y maddelerinin ümumi formulları CH2-6'dır. Birinci qaba X, Y, ikinci qaba Y əlavə etdikdə ve qabları qızdırdıqda birinci qabda məhlulun rəngi dəyişir. Ha. İkinci qabda rəngi dəyişmir. X, Y maddələrini müəyyən edəcək sadəcə. Qaydamız belədir ki, benzol ümumiyyətlə kalium permanqantın suda məhlulundan reaksiya daxil olmayacaq. Düzdür mü? Amma benzolun homologları məsələn toluol və yaxud izopropil benzol, propil benzol. Bunlar nə indirdi? Bunlar oksidləşmə reaksiyası, kalium permanqantının sonra məhlulundan oksidləşmə reaksiyasına daxil olurlar və turşu əmələ gətirirlər. Benzoy turşusu, məsələn, propil benzol reaksiya daxil olub, həm benzoy turşusu, həm sirke turşusu əmələ gətirirdi. Məsələn, belə bir sual ola bilər. Deməli, burada doğru cavabımız nə olacaq? A variantı, parakislolla benzol. Yəni, parakislol, kalium permanqantının suda məhlulunu oksidləşib nə alınırdı? Bizim bir dənə reaksiyamız var idi, tereftal turşusu. Nə idi tereftal turşusu? İki dənə funksional qrupumuz var idi. 1-4 vəziyyətində birləşirdi. Niyə 1-4? Çünki parakislon özü də elə 1-4 vəziyyətində birləşir ona görə. Yəni metillər hardan birləşirsə, funksional qruplarda o yerdən gələcək benzol həlqəsinə. Növbəti 2013-ə qayıtdıq. Hansı maddənin oksidləşməsindən benzoy turşusu alınırdı? Baxın, tolu olun. Artıq dəfələrlə demişik və çox düşüb bu sual. Hansı maddə karbohidrogenlərə aiddir? Karbon və hidrogendən ibarət olan. Karbon yanında hidrogen görəcəyik. Vah, bu karbon yanında hidrogen görə bilərik, amma bu spirtlərə aiddir. Çünki OH funksional qrupu var. Bu da COOH funksional qrupu var. Ona görə yalnız karbon və hidrogen oldu C6H6. 920 gram toluol almaq üçün neçə mol heptan lazımdır? Heptan nə idi? C7H16 idi. Tolu nə idi? Metil benzol C6H5 CH3. Mən niyə bunu belə yazdım? C7H8. 920 gram bunu almaq üçün neçə mol heftan lazımdır? X-dirsə 92 gram almaq üçün 1 mol heftan lazımdır mənə. Bu da edər 10. Reaksiyası üçün hansı ifadələr doğrudur? Buradan C6H5 brom plus H brom alınırdı. Hansı ifadə doğrudur? Birləşmə reaksiyasıdır, yanlışdır. Karbon atomların hibrid halı değişmir. Doğrudur bu. Çünkü C6H6 reaksiyaya girip benzol reaksiyaya girip buradan brom. Yani karbon atomların hibrid halı hamısında SP2 kalır. Əvəz etmə reaksiyasıdır, bəli. Brom benzol alınır, bəli.
Heksabrombenzol yanlış. Doğru cevabımız 2, 3, 4. Benzolun homologunun molekulunda demek 2018'den 2019, 2020 ve 2021'den sual yok idi. Ne birinci ne dördüncü grup. Yani karşıma çıkmadı. Benzol molekulunda 16 hidrojen atomu varsa senin H2N minus 6, K minus 6, diğeri 16'dı. Molekulda karbon atomlarını soruşur ne kadar olar? 11'di burada. Doğru cevabımız. 2022 yılın 4. grubu. Ha, bu maraqlı sualdı ve məntiqi sualdı. Sizden heç nə istəmir. Sadece olarak dikkatli olun. Benzol sırası karbohidrojendir. Deyir, birli karbon atomu, ümumiyyətlə bir dənə birli, ikili, üçlü karbon atomları varsa dərhal və dərhal həmin o birli, ikili, üçlü karbon atomlarını yazın. Baxın, birli karbon atomu, ikili, üçlü. Vəssalam, mənim artıq formulumu tam olarak düzeltmiş olacağım. Deyir, birli karbon atomla birleşen 6 tane hidrojen atomu var. Bakın, birli karbon atomu budur. Bu birli karbon atomla birleşen 3 tane buradadır. Demeli, benim molekulumda 2 tane CH3'üm olacak. Yazıram buradan. 2 tane CH3'üm var. İkili karbon atomla birleşen 5 tane hidrojenim var. Bakın benzol molekuluna. CH, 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 CH. Buradaki karbona hidrojen birleşmedi. Buradan demek 2 tane CH3'üm var. Bakın dikkatli olun. 2 tane CH3'üm var. Bir üçlü karbon atomuna birleşen bir tane hidrojen var. Bakın bir tane hidrojen. Demek benim bir tane de CH'ım var. Vessalam, benim formülüm burada hazırdı. İzopropil benzoldu. Cevaplara bakıram. Cevaplarda izopropil benzol adım bir tane Y variantındadır. Her ihtimalı SP2S, SP3, SP3 tapaq. Bakın SP3, SP3 burada bu SP3'dü, bu da SP3'dü, bu da SP3'dü. Karbon atomları 1 ve 2 tane sigma rabitəsi var. Bunların üzerine xətt çəkərim müştərinin. SP2S'e bakın. SP2S nədir? Bunlar 1, 2, 3, 4, 5 ve 6 karbon atomu SP2'dir. Hidrogen 1, 2, 3, 4, 5 tane de SP2 esim olmuş olacak. Bu kadar. Növbəti bizim izahımız spirtler ve fenollar. Bu o artık sual sayı çoxdur ve genişdir həm də.